2025-ci ilin, əziz dostlar, Range Rover Velar çıxır auksyona. Maşın, əziz dostlar, P250 Aerodynamic S-dir. 8800 kilometr maşının yürüyüşü var. 88 500 dirhəm start qiymətlə çıxır bu maşının VIN-i. Maşında heç bir zədə yoxdur, əziz dostlar, heç bir xərc tələb eləmir. Gördüyünüz kimi önü, sağı və arxası maşının zədəsiz. Gördüyünüz kimi sol hissəsində də maşının heç bir zədəsi yoxdur. Dörd qapısında açarsız daxil olma. Qoca salon, yəni elektron idarə olunması. Premium səs sistemi Meridian mövcuddur. LED pribor, monitor, əziz dostlar. Head-up display, böyük panorama lük. Maşında heç bir araba qaçılmayıbdır, əziz dostlar. Kim istəsə əlaqə saxlasın, gözəl qiymətə bu maşını əldə edə bilərik. Maşında kör nöqtənin sensoru, 360 dərəcə kamera var. Maşın P250 SE Dynamic'dir. VIN-inə baxa bilərsiniz. Zəhlənizi gözləyirik.